Polisin yaratdığı bütün maneələrə və məhdudiyyətlərə baxmayaraq, bu gün minlərlə gənc Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinə həsr olunmuş nümayişdə iştirak edib. Facebookda bununla bağlı xüsusi olaraq yaradılmış Cümhuriyyət səhifəsi iştirakçıları mayın 28-də saat 12:00-da əllərində çiçəklərlə Bakının mərkəzində Azərbaycan Xalq Cümhuriyyəti abidəsinin önünə gəlməyə çağırıb. Amma polis 100 metrlərlə uzaqdan metronun İçəri Şəhər stansiyasının yaxınlığında aksiya iştirakçılarının yolunu bağlayıb və insanları abidənin yanına 2-2-300 buraxıb. Çiçək qoyduqdan sonra aksiya iştirakçıları toplaşaraq paytaxtın mərkəzinə yürüş ediblər. Yolda şəhər sakinləri də onlara qoşulub və nümayəndələrin sayı bir neçə minə çatıb. Nümayəndələr Azərbaycan, Respublika, biz Rəsulzadənin nəvələrik şüarları səsləndiriblər. Dənizkənarı bulvara yeraltı keçidin yanında polis nümayəndələrin yolunu kəsib. Onlar Nizami adına muzeyə tərəf qayıdıblar və aksiyanın başa çatdığını elan edərək dağılmağa başlayıblar. Amma gənclərdən ibarət qruplar dövlət bayraqları ilə şüarlar səsləndirərək küçələrdə gəzməyə davam edir. Hələlik asayişin pozulması və polislə qarşı durma haqqında məlumat daxil olmayıb. Gəlirlər.